Evvel axtar tap ki, polisi bura kim çağırıb? Niye çağırıb? O Pənah Hüseynov baş nazir olanda Azadlıq qəzetində bir pravitesinin telefon vardı, hökumət telefonu. Yasamalda, bazarda tuvalet yanmıştı, Azadlıq'ın müxbiri götürüb Pənah Hüseynov'a zəng edir, dalbadal, hökumət telefonuyla. Pənah bəy, Yasamalda, bazarda tuvalet yanıb, sizin münasibəti, deyir hələ, mənə qədər. Yasamal yangın söndürmə idarəsi var, Bakı şəhər yangın söndürmə idarəsi var, Daxili İşlər Nazirliyinin baş yangından mühafizə idarəsi var. Onlar sənə cavab verməsə deyəndə, mən o gün baş nazirəm, dünən sənlə çayxanada oturan döyürəm. Bu polisə qədər sahə müvəkkili var, rayon polisi var, icra başçısı var, icra nümayəndəsi var, sanepidistansiya var, nə bilim, akta var, qita var, hamısı var. Sən bunları səhlənkarlıqda niyə ittiham eləmirsən? Və nəticə nə olur? Aydın müəllim. Və nəticə nə olur? Dədə bəylə qutaraq, bizim vaxtımız çoxdur. Mən həmişə deyirdim, deyirdim ki, Azərbaycana prezident seçəndə gərək onu gəzdirəsən, bütün Azərbaycanı bilsin, hansı torbağın və hansı qalqın rəhbəridir, hansı torbağın yiyəsidir, hansı qalqın. Dədə bəy, elə-belə rayon deyil. Deyildi. Eseri vaxtında. Bayaq Müsəllim Həsənov paylaşıb, bilirsiniz ki, 44 nəfər Brejnevin qəbuluna gedib, 69-cu ildə, nə bilim, 2 kəndə görə. Həmin Gədəbəy bugün yoxdur. Niyə yoxdur? Çünki onda eseri vardı, Brejnev vardı. Vəli Axundov səhlənkar ola bilərdi. Nə bilim, Gədəbəyin icra rəqom katibi Kefnəqulu adam ola bilərdi bizim indiki icra nümayəndə. Amma onda Brejnev vardı da. Onda adamlar gedirdi. İndi o Gədəbəylilər var. Həmin o 80 alimi olan kənd, 8000 alimi olan Gədəbəy hara gedər? Mitingə çıxacaq, aparıb calayacaqlar Amerikaya. Heç biri də deməyə, zalim oğlu, sən harada ölmüşdün ki, Amerika gedib köyüdüyə girmişdi? Harada ölmüşdün sən? Sənin dövlət təhlükəsizlik xidmətin harada ölmüşdü ki, gətirib 200 manatlıq bəzəkli pankartı Gədəbəydən nənaya verdilər. Sənin dövlət təhlükəsizlik sistemin ara baxırdı, gömrüyün ara baxırdı, sərhət xidmətin ara baxırdı, Amerika gəlib Gədəbəydə oturub. Nə tər olub? Sübut olunub ki, o Amerika gəlib. Danışır da, danışır. Belə də danışırlar ki, Gədəbəyin başları harada görürsünüz, dağda daş olar. Ona görə... Amerika söhbəti də, Rusiya söhbəti də, İran söhbəti də həm boş söhbəti, həm də əsası var. Çünki artıq biz dəyərlərimizi qarışdırmışıq. Dəyərlərimizi, prinsiplərimizi, nə istədiyimizi bilmirik, nəyi necə həll eləməyi bilmirik. Bu telefon xarabdır. Bunun aparırsan üstəyə, deyir, bataryası xarabdır. Dəyişir, gətirir. Sən bataryası xarabdır, bir tərbici dişləyirsən, sıxırsan, əlləşirsən, sonra o birisini xarab edirsən, o birisini. Axırda gəlib deyirsən ki, Azərbaycanda usta yoxdur, güzəl də bilmir telefon. Sən buranı xaraba qoyubsan, bataryasını da dağıdıbsan, motorunu da dağıdıbsan, hər şeyin. İndi gəlib deyirsən ki, biz qalxırıq, qalxırıq, o da sənin qabağına kimi göndərəcək? Sən bütün qızıla, yatağa sahib olmayanda, Azərbaycan xalqı olaraq, Azərbaycan konstitusiyasında yazılıb, Azərbaycanın sərvətləri Azərbaycan xalqına məxsusdur. Sən öz sərvətlərinə sahib olmayanda, sən oraya işləməyə gələndə, oğluva, nə bilim, qazivə, şəhid ailəvə orada iş verəndə birin şəhid ailəsindən götürür işə, birin qazi ailəsindən, birin məllim ailəsindən yağmalıyır həmin şəhid ailəsi də, qazi ailəsi də, məllim ailəsi də. Qabağa çıxanın qabağına çıxır, hə, deyir, nə, şəhid ailəsi işdir, qazi ailəsi və məlum olur ki, bütün sərvət gedib, bir dənə şəhid ailəsi, bir dənə qazi ailəsi işə düzəlib deyə, bütün sərvət gedib və həmin qazi də çıxır qabağına, şəhid ailəsi, hə, nəyə itiraz edirsək ki, işləyirik də, iş yeri yaradıb da, də bilmirə, 10 ildən sonra siyanit türkçüsü onun bütün nəslini kəsəcək. Və bunu da istəyir ki, çox sakit desin. Dəhşətə gəlir adam, o sosial şəbəkəyə bax, hamı lağa qoyur. Başçı belə dedir, lağa qoyur, finansiyas belə dedir, lağa qoyur, finansiyas... Var yox əldən gedib, Məmməd demişlər, hansı günü və gülürsən, nəyi lağa beksinə çevirirsən, nə olmalıydı? Bu kadr üzə çıxan kimi, Azərbaycanda qəzet yoxdur axı,
O an gazeteler daha gazet değil. Bu efire çıkan kimi ciddi televizya nümayendeleri birbaşa çekiliş yaparmalıydı. Ciddi gazeteler birbaşa müxbir göndermeliydi, röportajlar hazırlamalıydı, saytlar. Azərbaycanın saytı Nefkalada filan kətdə bir kişi tək bir daxmada yaşayır, yazır. Astarada filan kəndə işıq çəkilib müxbir göndərir. Buradan buraya Cədəbəyə göndərmir. Nə var orada? Çək də şəklin çək, heç nə demə. Heç nə demə. Sadəcə həmin gölün şəklin çək. Sadəcə həmin göldən bir paş götür, gətir ver. Üç baş götür. Birini Azərbaycanda ekspresiyaya göndər, birini BMT'nin buradakı nümayəndəsinə, birini də nə bilim Avropa Şurasının nümayəndəsinə ver. Tədə bunu yoxla gör, bunun tərkibində nədir? Bu olan yerdə həyat davam edə bilər. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar, çox xahiş edirəm, hər hansınız bir dəfə bəyənmə işarəsi verin, kanalın aktivliyi artsın. Suallarınızı yazın, cavablandıracağıq və Aydın müəllim. Yaxşı. Bir qrup insanlar da Gədəbəydə insanların atdığı daşın hardan gətirilməsi ilə bağlı müzakirələrə başlayıb. Dağda daş olar da, deyirlər ki, o daşları kim yığıb gətirib? Əzizim, toyuq bir qışlıdır söhbətin bilirsən. Polisin timsalında, dövlətin tərəfində duranlarla bir qışlıdır. Nənələrin atdığı daşın müdafiəsinə qalxanlar da bir qışlıdır. Həqiqəti demək lazımdır. Əvvəla... Kim deyəcə o həqiqəti? Əvvəla, bir dəqiqə. Xalq həqiqət gözləyir. Hara, bax, bizə müraciət edək ki, hara baxın. Əzim, biz problemin həlli yolunu bilmirik. Biz vərdiş eləmişik. Mitingə çıxacaq, piket edəcək. Miting, piket Azərbaycanda Sorosun pulları ilə olub uzun illər. Lap əvvəl ilk mitinglər kiminsə pulu ilə olub ki, hakimiyyətdə heç kim qalmayacaq biz deyəndən başqa. İlk pullar o cür olub miting. Ona görə də onlar elə bilirlər. Mən bunu sənə bir şey deyim mi? 100 il belə davam edəyə, 100 il elə xalq etiraz edəyəndə hökmən deyəcəklər pulu kimsə verib. Deməli, Azərbaycanda sənin də tanıdığın çox hörmətli bir adamdır. Mən çağırıb, oturub görüşmüşük. Deyir ki, Lənkəranda filan polis rəisi filan yerdə fahişəxana açıb, filan yerdə narkotik satdırır. Bu olub 2000-ci illərin əvvəllərində. Yazmışam. Və məlum olub ki, adam yalan deyir. Və məlum olub ki, bu adam polis rəisinin əleyhinə ona görə bu şeyləri deyir ki, onun bacısı oğlun işdən çıxardıb, rüşvət aldığına görə və narkotransitdə iştirakçı olduğuna görə. Və tutaq ki, mən demişəm ki, əzizim, mən Bakıda kirayədə qalıram. Buradan Lənkərana get-gəl, mən heç yerdə də işləmirəm. Haradansa ezamiyyət vərəqi götürüm, gedim. Mənə yol pulumu ver, gedim, gəlim. Oturum, yazım. Hadisə yerin. Bu, indi bir dəfə mənə 50 manat yol pulu verib deyə, bütün ömrü boyu nə yazı yazanda bu fikirləşir ki, mənə pul veriblər. Deyirəm, mən zalim balasın. Mən 23 ildir dövlətdən maaş almıram. Aydındır. Bir dəqiqə, qoy sözümü deyim. Aydındır, dağdan düşək, dağdan düşək. Suallar çoxdur. Gədəbəydən düşək aşağı. Bir dəqiqə. Elə Gədəbəyəcən güclə gəlib çıxmışıqsa, ondan o yana dərədir. Hara düşəksən? Aşağıda səni dərə gözləyir. Yəni, bu ölkədə sıravidən aliyyə qədər hamı düşünür ki, kimsə etiraz edirsə, mitingə çıxırsa, kimsə maliyyələşdirir. Və unudurlar, adamların əxlaqı var, adamların torpaq sevgisi var, adamların yür sevgisi var, adamların nəsil sevgisi var. Və unudurlar, mitingə, etiraza qalxan kimi deyəcəklər. Çünki görüblər də, iki şirvənən mitingə adam yığanlar, İlham Əliyevdən sonra pul alanda oturdular deputat kreslosunda. İndi təzdən mitingə çıxanda deyir, hələ, yadından çıxıb, iki şirvana uşaq yığırdı, nə mitingə? İndi həmin deyilə. Sadəcə, burada bu Gədəbəy hadisələrində nəticə olaraq nə çıxartmaq lazımdır? Bir özümüzə dur deyək, biz artıq nənələrimizi də rasxoda veririk. Orada nənələr söhüş də söhür, artıq əski ifadə də deyir, daş da atır. Amma həmin nənələr bu, Azərbaycan xalqının qadın obrazı deyil axı. Azərbaycan qadını erməninin qabağına yaylıq atırdı, Xuraman Abbasova idi, nə idi? Hamı diyanırdı. Azərbaycan gözü qızmış.
adamların uşağı öldürülmüş ananın qabağına yaylığını atırdı ki, tapdama, getmə düşmənin üstünə, ardı ağır gəlir. İndi deməli nədir? Azərbaycanda hər şey hörmətdən salınır. Bir nənələr qalıb, bu deputat seçkilərində bir xeyli hörmətdən salınırlar. O namizəd qucaqladı, bu namizəd qucaqladı, buraxılandan sonra təzədən yığılanlar. İndi də, yəni buna dur demək lazımdır. Polis dünən də, bir də deyirəm, polis dünən də döyüb, təpikləyib, qaza basıb, indiyə qədər. Bundan sonra da eləyəcək, polisin işi odur. Təyyarə uçmaq üçündür, xərçəng çalmaq üçündür, polis döymək, təpikləmək, qaza basmaq üçün. Sakit oturacaq. Aydın, tamaşaçı sual verir Reyhan Cəfərova. Siz inanırsınız ki, Gədəbəydə ekoloji yoxlama həqiqət əks etdirəcək? Əlbəttə etməyəcək. Sevinç Hüseynova bəyanat verib ki, nəzarətdədir. Yəni, Muxtar Babayev, nədir familiyası? Deputat, Muxtar Babayev, ekoloji və təqsibat. O gəlib deyəcək ki, orada Siyani Tursusi əhalinin soyqırımına aparır. Yaxşı, bir də üzr istəyirəm. Yaxşı, Gədəbəydə Siyonit maddəsi var, düzdür? Siyonit. Siyonit maddəsi. Bəs təhsilimizdə hansı siyonit maddəsi var? Bu yaxınlarda son zəng Azərbaycan təhsilinin imzası, həm də imzasıdır. Düzdür, düz deyil. Deputatlar başladılar ki, kriminal musiqilər səsləndirirlər filan. Yaxşı, burada hardan gəldi? Bu təhsilə kimin barmağı, belə deyək də, işləyir, dirijor. Əzim, axı mən deyirəm... Öz üzərimizdə bilirəm, mən o sualların cavabını bilirəm, tamaşaçılar... Qışqıra-qışqıra da deyirəm, yavaş-yavaş da deyirəm. Yox, qışqırma. Nə qışqırmayayım, nə yavaş demeyim, yazıb da deyirəm. Əzim, sənin prokurorun... İskəndər İsmail, salam deyirəm sizə, baxın, təşəkkürlər, mən oxuyuram rəylərinizi, baxın, baxın, təşəkkürlər, hər kəsin suallarını... Azərbaycan prokuroru 11.532.479 manat, 9 dollar, abuş dolları pul atmış, dərədüş şəbəkəni həbs etmir, hakim nə haqdan ədalətsiz qərar verir, polis rəisi intriqalara cəlb olunur, bu ölkədə... Cavan uşaq hansı mahnıya qulaq asacaq ki?